Ölkənin birinci bankı olan Kapital Bank yeni Badamdar filialının rəsmi açılış mərasimini keçirib. Badamdar qəsəbəsi Mikail Müşfik 2Y ünvanında Pullman Baku oteli ilə üzbəyüz yerləşən yeni filial müştərilərə hesablaşma, kasa əməliyyatları, əmanətlər, müxtəlif növ kreditlər, plastik kartlar, pul köçürmələri, kommunal rabitə və digər xidmətlərin ödənişləri, valyuta mübadiləsi və s. bank xidmətləri təklif edir. Bugün yeni Badamdar filialımızın rəsmi açılış mərasimini keçirdik. Beləliklə, cari il ərzində 10-cu olmaqla ümumilikdə 109-cu xidmət nöqtəmizi müştərilərimizin istifadəsinə təqdim etmiş olduq. Kapital Bank olaraq filial şəbəkəsini genişləndirməklə müştərilərimizin bank xidmətlərindən daha çevik və rahat istifadəsini təmin etməyə çalışırıq. Növbəti il ərzində də ölkə üzrə bir sıra yeni xidmət nöqtələrimizi açmağı planlaşdırırıq. Kapital Bank haqqında ətraflı məlumat üçün 3w.kapitalbank.az saytına, 196 sorğu mərkəzinə və ya Facebook səhifəsinə müraciət edə bilərsiniz.